Biri var mərkəz, bir də var mərkəzin mərkəzi. Bəli, Xırdalan şəhərinin elə bir yerində ev çəkib təqdim edirəm ki, bu hissədə hazırdır. İstəsəz də 50 min nədirsə 60 mini bir sot torpaq tapmaq mümkün deyil. Evimiz yerləşir Xırdalan şəhərində. Bazarın 4 yolu. 2 və 9 rus ərəb təmayüllü məktəblər, bağça, bazar. Əsas ana yolu lap yaxın bir məsafədə. 4 otaqlı ev, cəmi 46 min manat. Əziz izləyicilərim, bir daha qeyd edirəm, bu ərazidə ümumiyyətlə torpağın bir sotası 60 mini sizə tapa bilməzsiniz. Evimiz çoxdankı evdir. Təxminən 2 sot torpaq sahəsindədir. 4 otaqlı ev 46 min manat. Bu evlə bağlı nə sual varsa linkdə nömrəmi qeyd edirəm. Sizin də satış eviniz varsa şəxsən mənimlə əlaqə saxlayın. Sənədi indi maraqlanacaqsınız. Eskiz layihədir, ətraf evlər kimi bələdiyyə sənədi deyirlər. Qazı, su, işığı təbii ki mövcuddur. Əlavə məlumat üçün linkdə nömrəmi qeyd edirəm. Zənglərinizi gözləyirəm. Sağ olun.